vatandaşın, Türksen, sen Azerisin. Türksen ya. Ya kökü Türk'tü. Kökü Türk'tü. Dergi. Bəli. Ya kökünü aktarsın. Ben de kökü Türk'tü. Dergi. Bəli, dergi. Kürkün var. Ben sizin kürsün. Vazifada oturanlaşımı Ermeni değilim. Ben sizin vazifada oturanlaşımı Kürt değilim. Ben temiz Azeriyim. Naxçıvanlıyam, köküm də Naxçıvanlı. Qoymaq lazım. Əsli şöhrə Naxçıvanlıyam. Azərsiniz, he? Azərsiniz yoxsa Azəri? Mən Azərbaycanlıyam. Hə, hə. Azəri türküdür də. Burada Azərdir. Tələb edirdin, mənim icazəm olmadan niyə sökürsən mənim binamı? Yaşayış binamı, niyə dövürsün? Ha, biz qalmıyım. Bu adamın niyə görə rəsmi olan şəxsi evini sökürsən? İcazəsi olmadan. Orcalı Hacıyevdən də böyüyü var. Gəl, öz başlanıqdır. Azərbaycanda öz başlanıqdır. Ha, söhbət budur. Öz başlanıqdır. Ona görə bu hakimiyyət getməlidir. Gedəcək də.